15.900 manata 2015 Elantra. Bəli, avtomobil 2015 1.8 Dodge mühərrikdir. Yəni sadə motor, sadə korobkadır. Avtomobilimizin lük, bax kondisioner, peç, oturacaqların qızdırılması, start stop, yəni bir sözlə dolu bir avtomobil təqdim eləyəcəyik yəni bu qiymətə. 15.900-ə, yəni bu komplektasiyada avtomobil çətin tapasız. Gəlin bu şəkildə avtomobili təqdim eləyək. Kosmetikası yaxşıdır, bir iki yerində xırda cızıqlar var, onu göstərəcəm. Təkərlər tam qaydasında. Salon əla bir vəziyyətdədir, cırığı söküyü qəti şəkildə yoxdur. Dediyimiz kimi lüku var, açarsız daxil olma mövcuddur. 4 podyomnikli, eko rejim, ev ayaqaltılar, multirul, oturacaqların sidilməsidir, start stopdur, avtomat korobka dediyimiz kimi sadə korobkadır. Avtomobil sahibinə pul lazım olduğu üçün bazar dəyərindən aşağı satılır. Bax bu hissədə balaca bir sürtük var, cızıq belə deyək də var. Bir iki yerindədir. Bax bir də alt bufer hissəsində gördüyünüz bu hissədə sürtüyü var bu qədər. Qalan hər bir şey əla bir vəziyyətdə. Təmiz texpasport 2015-dir, 160 min probekdədir, işləməyən funksiyası yoxdur. Hər bir şey əla bir vəziyyətdə. Bazar dəyərindən həmişə kimi qat-qat aşağı bir qiymətə avtomobil satışı bizdə davam eləyir. Ünvanımız Köhnə Günəşli Mirtağı məscidinin yanındadır. Qiymət real olaraq nağd qiymət 15.900 manatdır. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Daxil olaraq nömrəni götürüb əlaqə saxlaya bilərsiniz. Buyurun, xidmətinizdəyik.